Investaş şirkəti sizi salamlayır. Çərşənbə günü ABŞ-da inflyasiya göstəricilərinin yüksək açıqlanmasından sonra faiz dərəcələrinin artırılması ehtimallarının yüksəlməsi fonunda dollar dünya birjalarında yenidən bahalaşıb. Bugün isə diqqətlər Bakı vaxtı saat 11:00-da İngiltərədə açıqlanacaq sənaye istehsalının həcmi, xarici ticaret dövriyyəsi və iqtisadi inkişaf səviyyəsinə dair göstəricilərə yönəlib. Cari ticaret həftəsinin 3-cü günü 1867 dollar kimi bahalaşan qızıl burada müqamətlə qarşılaşaraq yenidən ucuzlaşıb. Hazırda 1847 dollardan təklif edilən qiymətli metalın 1 unsiyə dəyəri bu həddin üzərində möhkəmlənə bilsə, artım tendensiyası 1860 və 1875 dollara kimi davam edə bilər. İnvestasiya şirkəti sizə yatırımlarınızda uğurlar arzulayır.